Bacım qıraqdan məni həmişə izləyirdi, deyirdi ki, sən bu uşağın ölməyini istəyirsən. Deyirdim ki, hə, istəyirəm. Çünki mənim yaşamam 50-yə qədər olub, 50-dən sonra yoxdur. Ölüm fikri Ülviyə Muradovanın ağlına başqa bir ölkədə oğlunun autizm sindromundan əziyyət çəkdiyini öyrənəndə, autizmin isə nə olduğu Azərbaycanda tam bilinməyəndə gəlmişdi. Ancaq o vaz keçmir, həyatını dəyişmək, hər şeyini itirmək bahasına oğlu Əli üçün savaşa başlayır. Əlinin hazırda 17 yaşı var, ancaq autizm mərkəzlərinin qiyməti baha olduğundan o bir çox uşaq kimi reabilitasiya görə bilmir. Məsələn, eğitimidir, dişin aparmağıdır, məsələn, uziyə getməlidir, psixoloji problemlərinə görə psixiatra getməlidir, yeməkdir, içməkdir, geyməkdir, bu gəlib bir 3000-5000-ə çıxır. Mərkəzə də getsək, yaxşı bir, yəni də, bir tanınmış, birgə sağlamlıq kimi tanınmış, məsələn, Ramanadakı olan bir yer kimi Kaşalataya getmək, hə, o gələcək bir 3-4 minə, deyim ki, sizə 5 minə. Məsələn, o bizdə yoxdur axı. O bizdə yoxdur. Biz müəyyən yerə, mən bunu bura qədər gətirib çıxartmışam. Buradan o tərəfəsə yoxdur, bizə dayanıb. Dövlət bizə 320 manat verir pensiya. Amma o pensiya gəlib mərkəzlərə gedək. Gəzək mərkəzləri, görək o mərkəzlərin qiymətləri nə dərəcədədir. Məsələn, dövlət açıb, Meyriban xanım, təşəkkür edirəm, açıb. Bircə sağlamlığı açıb, amma o bizlər üçün deyil. Biz qara cəmat üçün, biz kasıb insanlar üçün deyil. Meyriban xanım oranı açıb, amma belə açılıb ki, ora nazirlərin uşaqları gedir. Deputatların nəvələri gedir, hansısa şirkətlərin uşaqları, məsələn, şirkət böyüklərinin uşaqları gedir. Əli ən çox musiqi dinləməyi sevir. Anası deyir ki, onun ən çox sevgiyə ehtiyacı var. Amma böyüdükcə onun qorxuları artır. Küçədə onu nəzarət etməkdə çətinlik çəkir. Mən, məsələn, el olub ki, dizimi yerə qoymuşam, yolun ortasında. Əlini 13-ə mindirmişəm, mərkəzə getmişik. Mən buradan girmişəm, əlini qabağa ötürmüşəm, elə olub ki, mənim əli ilə mənim arama girən olub da, icazə vermirlər. Deyilir, bəs normal uşaqda keçdi də. Əli o biri qapıdan düşübdü. Girmişəm, qapı bağlanıb, avtobus tərpənir, 13 nömrəli avtobus Şamaxınkada. Qapı avtobus tərpənir, baxmışam, əli yoxdur, qışqırmışam, qapını döymüşəm, dayanıb, özümü atmışam ki, əli o belə gediş-gəliş yolları var, trastdan. Əli o sumka arxasında yolu qaçır. Bütün trast dayanıb. Çöymüşəm, dizlərimi qoymuşam o trastda yerə. Nə istəyirsən? Ati. Ati nədir? Ati. Nə, ati nədir? Ülviyə Muradova deyir ki, dövlət autizm spektrli uşaqları yox saymamalı, onlar üçün mərkəz açmalıdır. Reabilitasiya imkanı hər kəs üçün ən çətin olmalıdır. Sən niyə belə oldun, ayır? Əks halda autizm sindromlu uşaqlar evlərə həbs olunur. Mən bəzən deyirəm ki, 17 ildir elə bir yatıram, elə bir adam öldürmüşəm, türmədə yatıram. 17 ildir. Xeyrə gedə bilmirsən, bir toya gedə bilmirsən. Mən müəllimə işləyirəm, müəllimələr həmişə bayramlarda gedirlər, yeni şənliyi keçirirlər, mart. Mən onlara qoşulub gedə bilmirəm. Çünki bunu qoyacaq bir yerim yoxdur. Özünün də epilepsiyası var, getdiyi yerdə yıxılır. Mən hər dəqiqə gözüm. Məsələn, uşaqlarla biz bu iki otağın içərisində biz nəzarətdə saxlayırıq. Uşaqlar burada olanda məndən soruşurlar, amma Əli yanında, o məsələn yataq otağında deyirlər, o deyir sənin yanında, bu deyir sənin yanında. Amma belə biz bu evin içində Əlini biz nəzarətdə saxlayırıq, təsəvvür eləyin də. Biz belə bir şey istəyirik ki, biz valideynlər olaraq. Təkcə bu varlıların, nə bilim, deputatların, nazirlərin, şirkət rəhbərləri üçün olmasın da, bizim üçün də nəsə bir şey eləsinlər. Biz də aparaq uşaqlarımızı rahatlıqla qoyaq, heç olmasa oturaq bir yerdə iki kəlmə söhbət eləyək və işimizə gedək.